İllər ötür, lakin düşmən öz mənfur çirkin əməllərindən əl çəkmir. Baku TV-nin çəkiliş qrupu 27 oktyabr tarixində Ermənistan Silahlı Qüvvələri tərəfindən Bərdədə törədilən terror aktlarının baş verdiyi yerlərdən birindədir. Ermənistan Silahlı Qüvvələri tərəfindən atılan kasetli bombaların ikisi məhz bu həyətə düşdü və bunun nəticəsi olaraq 5 nəfərlik ailənin yaşadığı bu evdə bir faciə yaşandı. Hansı ki, evin sahibi, yəni ailə başçısı İsmailov Etram məhz bax bu istiqamətdə olarkən yanına gəlib düşən həmin o kasetli bombalardan biri partlayır və burada dünyasını dəyişir. Ondan çox yox, sadəcə 2 metr arxada olan həyat yoldaşı İsmailova Aytən isə bu istiqamətdə olub və raketin içindən çıxan mərmilərdən bir neçəsi də ona dəyib və o da yaralanılıb. Qeyd edelim ki, hazırda o hospitaldadır, yatır. Qeyd edelim ki, bombalardan biri isə məhz bu istiqamətə düşüb, burada. Və buradan da gördüyünüz kimi evin şüşələri qırılıb. saat 5 radələri olardı da belə. Ermənistan tərəfdən Semet deyilən bir raket attılar. Gəldi, düşdü bizim bu kəndin üstünə, səpələndi. Həmən vaxtı oğlum qapıda olubdu burada. Burada qapıda olub, bomba düşüb ora. Oğlum İsmailov Etram sırası rəhmətə getdi. Gəlinim yaralandı, İsmailova Aytən. Bir də nəvəm 15 yaşında İsmailova Aysu, Etram qızı, o da yaralanıb. Hal-hazırda nəvəmlə gəlinim Yevlax hospitalına yatırlar. Hələ gəlinim hələ ayılmayıbdır. Nəvəm ayılır, nəsə danışır. İkisi də ağır yaralıdır hal-hazırda. Ermənilər döyüş bölgəsinə raket atmaq əvəzinə dinc əhalini qorxuzurlar, sarsıdırlar. Yenə də biz ondan qorxmuruq. Allah ordumuzun canı sağ eləsin. Etiram yaman vətənpərvərdir. Bala, yaman hər şeylə maraqlananıdır. Yaman qoçağıdır. Ermənin gülləsinə gəldi Etiram. Hay mənim balam. Mən həməcə ermənilərə qarqış edəcəm. Ay bala, ermənilərin evi yıxılsın. Bala söz, mənim balamın nə günahı vardı. Mənim nəvəm yaralandı. Hələ indi kollecə qəbul olmuşdu. Mənim gəlinim hələ bir həftədən sonra ayıldı. İndi bilir yoldaşı. Heç bilmir yoldaşının öldüyünü. Aysu təzə işidibdir.